Salam. Salamun aleyküm hürmetli emniyetlerim, Azerbaycanlılar. Bayağı Facebook'tan canlı yayıma çıkmıştım. İdman hakkında biraz gösterişler verdim. Ha, yani bugün bizim sağlamlığımızı temin etmek için, her bir virüse karşı savaşmak için sağlam vücudumuz, sağlam bedenimiz olmalıdır. Sağlam canımız olmalıdır. Nece diyerler. Ha, birazdan Şakir'le çıkacağım. Şakir. Şakirzade. De idman edirindi. Ben de biraz bundan önce Facebook üzerinden bütün parklarda olan idman plaşatkalarını lenta ile bağlayıplar ki yani el vurulmasın. Şakir buradasan Şakir. Şakirzade, Tufuhan. Burada sen mi Şakir? Ha, çıktı Şakir de. Bilirsiniz ki Şakir, selamun aleyküm aziz kardeşim. Selam oldu. Şakir dengi stadyondaydı, ben de parktayım. Şakir, Amsterdam'da bütün İkmanla bağlı balaca plaşatkaları, parktaki plaşatkaları lentayla bağlayıplar ki insanlar el vurmasın ve birbirine çok yakın olurlar idman ederken. Ona göre de bağlayıplar. Yani virüs o barlardan ele geçebilir. Ona göre de tedbir görüpler. Senin yanında vaziyet necedir? Salam ortam, ben de seni bütün izleyenlere salamlayıram. Elə bizə de aynı vaziyetlerdir. Yani konkret lockdown olmasa da, yani vəziyyət gərgində. Mən də gəlmişəm stadiona məşq eləməyə. Başqa şərait yoxdur hal-hazırda, çöldən başqa məşq eləməyə. İdman zalları da bağlıdır. Yani, amma Şakir, evdə məşğul olmaq üçün şeylər göstərmək olar da, çalışmalar. Evin içinde, balkonda, hayat evlerinin hayatında. Yani bunun için bizim çok usullarımız var. Hareket, yani bizi bu beladan hareket ederek bu virüse galip gelebilir. Yani sağlam bedende sağlam ruh olur. Onu demek istiyorum. Yani ortam tekçe sen, yani dediğin gibi, meşk, zal şeraitinde eleyebilmesek de, ev şeraitinde de eleyebilir. Çok üsullar var ev şəraitində də eləməyin. Yəni həkimlər də, yəni alimlər də, professorlar hamısı bunu deyir ki, ilk növbədə immuniteti güclü tutmaq lazımdır. Bəli. Buna da necə deyim, immuniteti də gücləndirməyə gedən yox, yemək etməkdən gedir, sağlam qidalanmaqdan. Yəni nə qədər də sağlam qidalansaq, əgər aktiv olmasaq, bədənimizin immun sistemi zəifdir. Bunun da qaydasına tutmaq üçün bir yolu var, o da məşq eləməkdir. Başladınsa? Ha, mən bayaq da Facebook'da çıxmışdım. Yəni bu çalışmaları, Şakir, belə çalışmaları hər kəs evində də eləyə bilər. Həyətində, balkonunda. Yəni bunun heç bir... Ya bunu sən həyətində, sənin pilləkənin varsa, pilləkənin üstünə atılıb düşməkdən, yəni bunu edə bilərsin. Bəli. Yəni olsan onu deyim ki, əsas... Bir dəqiqə, görün belə necə düşün. Aha. Ya, əsas... Niyyətin olsun ortaya məşq eləmək üçün. Fərqi yoxdur, harada eləyirsən, nə tür eləyirsən, nə eləyirsən. Əsas odur ki, yəni ona motivasiya, həvəsin olsun məşq eləməyə. Əsas olan odur. Bugün nə günündür? Bugün mən son vaxtlar Şakir, hər gün hər şey eləyirəm. 45 dəqiqə isə evdən çıxıram, qaçıram. Sonra da nə bilim, 5 patxot, 10 patxot hərəsindən edirəm, qolların üstündə dururam, başa düşürsən qarın əzələləri üçün. Yəni, əsas məqsəd odur ki, xalqımıza, vətəndaşlarımıza çatdıraq ki, evdə oturan insanlara hansı çalışmalarla siz vücudunuzu gəlişdirə bilərsiniz ki, ruh yüksəkliyi özünüzə verə bilərsiniz. Başa düşürsünüz, bu, yəni, ruhdan düşməmək. Ay, pul vermədilər, ac qaldıq. Okey da, duxumuz çatmır bu hakimiyyətə qarşı bir şey etmək. 27 ildir bizi minir. Amma indi ölmək qərarı almışsınızsa
çörek vermir de pul vermir. Evin içinde neyse etmelisin ki taqatim yoktu demeyi olmaz. Yani her anın bir karın çöreği tapıp yiyecek. Bu virusa, bu haksızlığa karşı mükavimet gelmek için evinin içinde idman edemezsin. Bəli. Və əsas Orxan, onu da deyim ki, heç idman zallarına gedə bilməyən dostlar da heç olaraq elə ən yaxşı kros qaçmaqdır. Gündə 10 kilometr qaça da bilməsən, 10 kilometr asda tepdə yerisən elə o nə edirsən dəyər. Yəni, idmansız Şakir, şey elastiki götürmüsən öz onun. Məndə həmişə elastik yanımda olur. Mən götürmürəm. Heç mən ümumiyyətlə elastikdən istifadə eləmirəm, amma dostlar, elastik süper şeydir. Evin içində də elastik. Yəni bunu etməyə, bunu evin içində, balkonda, həyətdə idman zalı lazım deyil. Durmadan hərəkət etməlisiniz, durmadan. Gündə bir saat ən azından. Evin içində yemək pişirin, nə bilim. Yeni yemek formaları, hareket edin, kap yuyun, evi yuyun, temizleyin. Ne bileyim, şimdi günde iki de duş kabul edin. Çoklu su için dostlar, içtiği su yok, sergilenmez. Bedenimizin bütün virüslerin, ya yani dermanlardan da önce, yani en başlıcası bolca bedenimize suyun dahil olması da. Bugün benim ayak günümde ayak meşk edeyim. Ara. Yani. Şakir, tövsiyelerini ver. Canlı yayından çıkak. Ben Facebook'ta da çıkmıştım. Sabah ben bir de pazar günü yine çıkacağım canlı yayıma. Çıkabilirsen. Alta çıkacağım inşallah. Ha, yaxşı. Yaxşı. Öpürem herkesi idman edin. Şakir, tövsiyelerini ver. Kısa kısa videolar hazırla. Facebook'ta da paylaş. Kadın İnşallah et, insanlara onu deyirəm ki, sağlamlıqlarına riayet etsinler, sağlam qidalansınlar, bacardıqları kadar vacib olmadığı təqdirdə eşiyə sürə çıxmasınlar. Bəli, yani. Sağlamlığınızı koruyun dostlar bu kadar. Tək başına hamıdan da məsafə saxlayaraq. Bəli, tək başına, bəli. Hamıdan məsafə saxlayaraq. Yani, herkes idman eləsin ki, nə acından ölsün, nə də ki pulsuzluqdan, nə də ki virustan evdə ölsün. Bu hakimiyetin istediği de odur. Öpürük herkesi. Sağ olun. Var olun dostlar. Sağ olun.